Cəbhə xəttində gərginliyi davam edir. Erməni silahlı bölmələri cəbhənin müxtəlif istiqamətlərində sutka ərzində atəşkəs rejimini 36 dəfə pozub, qarşı tərəf cavab atəşi ilə susdurulub. Azərbaycan da bu il üçün həcc ziyarətinə getmək istəyən zəvvarlardan sənəd qəbulu və siyahıya alınması tarixi martın 10-na kimi təxirə salınıb. Qafqaz Müsəlmanları İdarəsindən verilən məlumata görə sənəd qəbulunun fevralın 20-sindən start verilməsi planlaşdırılsa da, müvafiq hazırlığın başa çatmaması üzündən təxirə düşüb. Bunun səbəbləri arasında daha çox ziyarətin təşkili ilə bağlı qiymətlərin müəyyənləşməməsidir. Bildirilib ki, bu ilki qiymətlərin əvvəlki illərə nisbətən baha olacağı gözlənilir. Qeyd edək ki, bu ildə zəvvarlar ziyarətə yalnız təyyarə ilə gedəcəklər. Minsk razılaşmalarına əməl etməsələr, Rusiyanı və onun dəstəklədiyi üsyançıları yeni sanksiyalar gözləyir. Bunu Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin mətbuat katibi Cem Psaki keçirdiyi brifinqdə deyib. Stat: "Hərbi əməliyyatlar Minsk razılaşmalarının pozulması deməkdir. Rusiya və üsyançıları dərhal hücumları dayandırmağa, ağır texnikanı geri çəkməyə və Rusiyadan Ukraynaya hərbi qüvvə və silah-sursat axınını dayandırmağa çağırırıq." Statın sonu. Novruz bayramında Azərbaycanda 9 gün iş olmayacaq. Martın 20-si, 21-i, 22-si, 23-ü, 24-ü Novruz bayramı günləridir. Lakin Əmək Məcəlləsinə əsasən 21 və 22 mart tarixləri şənbə və bazar günlərinə təsadüf etdiyi üçün iş və istirahət günlərinin yerləri dəyişdiriləcəyi, 25 və 26 mart tarixləri də qeyri-iş gün olacaq. İş və istirahət günlərinin ardıcıl olmasına təmin etmək məqsədi ilə 29 mart istirahət günü ilə 27 mart iş gününün yeri dəyişdirilib. Beləliklə, 28 mart tarixinin də şənbə gününə təsadüf etdiyinə nəzər alaraq, Novruz bayramında martın 20-sindən 28-nə qədər 9 gün qeyri-iş günü olacaq. İş həftəsi isə martın 29-unda başlayacaq. Hava haqqında məlumatla davam edirəm. Bugün buludlu hava şəraitinin üstünlüyü təşkil edəcəyi, havanın fasilələrlə yağıntılı olacağı, bəzi yerlərdə sulu qar və qar yağacağı gözlənilir. Gündüz şimal-qərb küləyinin güclənəcəyi ehtimalı olunur. Rayonlarda bugündən hava şəraitinin qərb rayonlarından başlayaraq yağıntılı olacağı, sulu qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə duman olacaq.